Salam dəyərli izləyicilərim. Bu gün mən yenidən sizlərləyəm pediatrınız Xəyalə İbrahim qızı. Bu gün sizlərə yeni doğmuş körpələrimizdə müşahidə etdiyimiz əmgəyin nədən tez və gec bağlanması haqqında danışmaq istəyirəm. Yəni bunun bir neçə səbəbi vardır və müalicəsində vacib olan nüansları sizə çatdıracağam. Əmgək ilkin növbədə bilək ki, nədir? Əmgək biz hər bir valideynin yeni doğulan körpədə mütləq şəkildə bunu müşahidə edir ki, bu, kəllə sümüklərin birləşdiyi sahədə olan bir boşluqdur. Baxdıqda rom formasındadır və ölçüsü eyni uzunluğu qeyri-bərabər olur. Yəni, eyni adətən 2,5 cm, ölçüsü də uzunluğu isə 3,5 cm-ə qədər, hətta 4 cm-ə qədər ola bilər. Əmgək uşaq orqanizmində, yəni uşaq doğularkən, doğuş yollarından keçən zaman bu zaman rahat keçməsi üçün əmgəyin olması vacibdir. Bu, uşaq orqanizmində başın böyüməsində mühüm rolu vardır. Alnın yuxarı hissəsinə bir baxdıqda bu zaman 3-4 sümüyün bir-birinə birləşmədiyini müşahidə edirik. Əllə toxunduqda yumuşaq səthi olduğunu görürük. Əsasən, alt əmgənin olduğu müşahidə edilir. Ön tərəfdə böyük əmgə, axa tərəfdə kiçik əmgə və yan tərəflərdə olan iki əsas iki məməyə bənzər əmgənin olduğu müşahidə edilir. Yan tərəflərdə olan əmgələr tez müddətdə bağlanır. Kiçik əmgə arxa tərəfdə yerləşir ki, bu 2-3 ayında artıq bağlanmış olur. Ancaq bizə vacib olan ən əsas böyük əmgədir ki, ön tərəfdə yerləşir, alnın yuxarı hissəsində tepə sümüklərinin arasında yerləşir. Dəri ilə örtülüdür, sümük ilə örtülü deyildir. Yəni, sümüklər tam birləşməmişdir və yumuşaq hiss olunur. Yumuşaq olduğu hiss olunur. Rom formasındadır. Əsas biz mütləq şəkildə nəzarət etməliyik ki, uşaq orqanizmində baxdıqda bu, fiziki inkişaf göstəricilərin aşılıdır. Yəni, uşaq orqanizmində hər ay mütləq şəkildə başın dairəsini nəzarət altında olmalıdır ki, bu zaman başın dairəsində böyük və ya kiçik olduğuna nəzərən əmgəkdə olan müəyyən yarana biləcək problemlərin qarşısı alınsın. Əmgək əgər ki, normal ölçülərdən, yəni 1-4 cm-dən böyükdürsə, bu zaman mütləq şəkildə nəzarət etmək lazımdır ki, əgər böyükdür, ancaq başın ölçüsü normal daxilindədirsə, heç bir müalicəyə ehtiyacı yoxdur. Ancaq bəzi səbəblər vardır ki, məsələn, müxtəlif xəstəliklərin təsirindən uşaq orqanizmində raxitdir, Down sindromdur, meningit, insofalit, müxtəlif beyin şişləridir, beyin qanamaları, travmaların təsirindən uşaq orqanizmində əmgənin ölçüsü geniş qalır. Normal halda, məsələn, 3-4 ayında bəzən bağlanıb bilər, yəni hər bir uşaqda fiziki olaraq, fizioloji göstəricilər, yəni fərd olaraq yanaşmaq lazımdır ki, başın dairəsi, yəni əmgənin ölçüsü də həmin uşağın orqanizminə uyğun olar. Yəni, irsin faktorların təsiri də vardır düzdür burada. Mütləq şəkildə nəzarət olunmalıdır ki, yəni biz başın dairəsinə nəzər yetirək, əgər ki, əmgə genişdirsə, bunun müxtəlif o saydığımız xəstəliklərlə əlaqəsi vardır. Yəni, əgər bu diaqnozlardan hər hansı bir qoyulursa, şübhə varsa, ultrasəs müayinə aparılmalıdır və laborator analizlərinin nəticələrinin əsasən həkim nəzarəti altında müalicələr aparılmalıdır. Bəzən o baxdıqda isə əmgəkdar olur, yəni kiçik olur və o da gözdə müəyyən çəpliklərin, işitmə problemlərinin amilə gəlməsinə səbəb olur. Ancaq əsas nüansı yadını nəzərinizə çatdırmaq istərdim ki, əmgəyin tez bağlanmasından heç də qorxmaq lazım deyil. Çünki əmgəyin tez bağlansa da bu zaman başın sümükləri arasında müəyyən tikişlər vardır ki, həmin tikişlərin hesabına da başın ölçüsü böyüyə bilir. Yəni, başın ölçüsünün böyüməsi təkcə əmgəklə bağlı deyildir. Buna dəstək olan tikiş də vardır. Əsas nəzərə alınmaq lazımdır. Fiziki inkişaf göstərir və nevroloji inkişaf göstəriciləri yaşa uyğundursa, biz heç bir narahatlığa əsas yoxdur. Mütləq şəkildə D vitamini yeni doğulan dövrdə, yəni 7 gündən etibarən 2 yaşına qədər verilməlidir. Əmgək hər ay nəzarət altında alınmalıdır.
Əlavə kalsium preparatları verilmək ehtiyacı yoxdur. Əgər ehtiyacı varsa, mütləq qan analizləri verilməlidir və əgər təsdiqlənərsə ki, raxit xəstəliyidir və yaxud hər hansı bir digər xəstəliklərdən hər hansı biridir, bu zaman uşaq orqanizmində mütləq şəkildə həkimin nəzarəti altında müalicələr aparılmalıdır. Əgər ki, ehtiyacı yoxdursa, əlavə müdaxiləyə də ehtiyac yoxdur. Bəzi hallarda ola bilər ki, uşaqlarda məsələn ishal, qusma, yəni mədə varsa pozuntular yaransın. Bu zaman uşağın əmgəyinə baxdıqda çökəkliklərin, yəni bataqlığın olduğu müşahidə edilir. Mütləq bu nəzarət altında aparılmalıdır. Çünki uşaqlarda susuzlaşma, yəni orqanizmdə susuzlaşma getdikdə maye itkisinin təsirindən əmgəy çökək halda görsənir. Ancaq bəzi hallarda, məsələn, mütəxəssislər vardır ki, hidrosefaliya adlı xəstəlik, bu zaman onurğa beyni, beyin, onurğa beyni mayesinin miqdarı artır, uşağın əmgəyinə baxdıqda qabarıqlıqların olduğunu müşahidə edirik. Yəni, kəskin nəfəs alıb verdikdə uşağın əmgəyi qalxır, inir, ağladıqda bu zaman əmgəkdə pulsasiyanın olduğunu hiss edəcək. Mütləq şəkildə hər ay həkim baxışı lazımdır. Hər bir uşaq orqanizmində ehtiyacdır ki, başın fiziki göstəricisi, yəni fiziki göstəricilər deyilsə, başın dairəsi mütləq şəkildə nəzarət altına götürülsün və fiziki inkişaf göstəricilərin əlavə nevroloji əlamətləri də həkim bir yaşa qədər müşahidə altında aparmalıdır. Yenidən qeyd edim ki, əmgəyin tez bağlanmağından heç də çox qorxmayın. Çünki başın böyüməsi təkcə əmgəkdən deyil, başın böyüməsi hətta başın sümükləri arasında yerləşən tikişlərin hesabına da baş verir. Diqqətiniz üçün təşəkkür edirəm. Bugünkü mövzumuzda bu qədər. Ümid edirəm ki, ətraflı məlumat verə bildim. Kanalımda abunə olmağınızı və mənə dəstək olmağınızı xahiş edirəm. Diqqətiniz üçün təşəkkür edirəm.